Rusiyanın ermənilərin tərk silah olmasına cavabdehliyi məsələsi qaldırılmalıdır. Telegraf.com xəbər verir ki, bunu siyasi ekspert Zaur İbrahimli deyib. Ekspert Hadrutda erməni terrorçularının Azərbaycana qarşı həyata keçirdikləri terror aktına diqqət çəkib. Stat. Hadrut istiqamətində baş verənlər, erməni diversantlarının hücumu nəticəsində Azərbaycan əskərlərinin şəhid olması və yaralanması bir neçə məsələni gündəliyə gətirir. Birinci, Rusiya sülhməramlıları nə dərəcədə öz missiyalarına sadiqdirlər? Rusiya sülhməramlıları erməni diversiyalarına görə məsuliyyətini dərk edirmi? Moskva ermənilərə xəbərdarlıq edəcəkmi? Onları başa salacaqmı? Yoxsa susmaq, yaxud yayınmaqla gələcək təxribatlara da həvəsləndirəcək? İkinci, Azərbaycan tərəfi bu insidentləri tam araşdırmalıdır. Əgər doğrudan da bu diversantlar noyabrın 10-undan sonra bölgəyə gəliblərsə, müvafiq addımlar atılmalıdır. Bu diversantların təchizatı necə həyata keçirilir? Onlar haradan komanda alırlar? Ruslarla hər hansı bir bağlantı varmı? Bu suallarla bağlı Azərbaycan ictimaiyyətinə də məxfiçilik məsələləri nəzərə alınmaqla məlumat verilməlidir. Ən azı ümumi şəkildə icmal verilməlidir.